Elə deyil də, mən onu çağırdım sonra otağa, dedim ki, bu nə danışıqdır, ayıb deyil, utanmırsan. Dedi ki, mən belə fakt eşitmişəm. Dedim ki, sən nə fakt eşitmişsən, o faktın bura nə idi öz kəlləndə saxla, bu nədir? İndi bu ağzından 2-3 dənə söz bıraxıb, bunu gərək ya söyləsən, tənqid eləsən, deyəsən, belə olmaz, ayıbdır, dərsini verəsən və yaxud da üzrə çığırasan. Bu sözünü isə tuturuq, fırladırıq ki, bu nə bilim, baş xarabdır, öldürək, bu baş xarabdır, güllərlik. Da bu ölkədə adam qalmasa. O Gəncə məsələsi nə tər ehtiyatlı olub. Yox, mümkündür. Yox, deyim mümkündür, deyim mümkündür. Bax, yox, belədir ki, Tahirin çıxışı gələcək, gələcək, gələcək. Həmin söz gələndə dayandırsınlar, geçsinlər.